Deməli, əziz tələbələr, baxırıq bu sualımızda. Bizdən burada soruşur ki, altına xətt çəkilmiş sözlərdən hansılar əvəzlikdir? Ümumiyyətcə yadınızda saxlayın nə, necə? Bu sözlərimiz həm ədad, həm də əvəzlik ola bilirlər. Ədad olduqda təsir gücünü artırır. Ədəd olduqda cümlənin təsir gücünü artırır, əvəzlik olduqda isə suala cavab verir. Dünən demişdim sizə, sifəti və zərfi əvəz edir və suala cavab verir. Ən başlıcası ədəd olduqda suala, əvəzlik olduqda suala cavab verəcək. İndi baxırıq buradakı nə düşünürsən, burada cavab vermək olur. Yəni, nəyi düşünürsən suala cavab vermək mümkündür. Məsələn, deyirəm ki, hə, evi düşünürəm və ya da ki, tədbiri düşünürəm və s. Burada oldu belə. Hə, bir də nənin özünün bir də bağlayıcı olmaq funksiyası da var. İnkarlıq bağlayıcısı bildirir. Deməli, burada əvəzlikdir. Götürə bilərsiniz. İki də götürə bilməzsiniz. Nə ətdir, nə balıq, nə nədə. Burada artıq inkarlıq bildirir. İnkarlıq bağlayıcısı olacaq. Bu oldu bağlayıcı. Nə yaxşı gəldin. Burada suala cavab vermək olmur. Ona görə biz bunu nə götürəcəyik? Ədad. Bu da getdi. Bir də 5-də necə gözəl günlərimiz olub. Burada isə cümlənin yenə də təsir gücünü artıracaq, olacaq ədad. Necə baxım ev eşiyə isə bu artıq suala cavab vermək mümkündür. Məsəl üçün deyirəm ki, elə bax, belə bax, belə şeylər elə, bunu belə qoy, onu elə qoy. Burada artıq ev eşiyə qoymaq, yəni baxmağın başa salıram ona. Ona görə bu da olacaq artıq əvəzlik. Ona görə bizim düzgün cavabımız olacaq 1, 1-dəki 4.